Elər ocaq var burada. Allah hamınızı ziyarətin qəbul eləsin. Bizim de ziyarətimizi qəbul eləsin. Gedirik. Səhərdən çıxmışıq yola, bu ocağa gedirik. Hələ gedib çıxamıyoruz. Yol uzaqdır. Allah'a şükür gəldik, Vağan ocağına çatdıq. Allah qəbul eləsin. Bir dənə gedək ora çıxaqsaq salamat. Sizinlə mən bugün Böcəğa Hüseynov. Bir dəyişiklik eləyirəm. Bir gözəl bir videonu sizin qarşınızdayam. Burası Səlyan rayonu. Azərbaycan Respublikası Səlyan rayonudur. Kəndin adını bilmirəm nədir. Burada çox gözəl bir ocaq var. Qədim bir ocaq var. Bura ziyarətə gəlmişik. Allah hamını ziyarətin qəbul eləsin. Qədim. Elə bir ki, qədim zamanlara aiddir. Bu nəticə belə bir şeydir. Allah hamını ziyarətin qəbul eləsin. Vağam ocağı deyirlər bura. Vağam ocağı. Girəcək sonra. Girəcək inşallah. Görə bura azad çəkək. Allah qəbul eləsin. Allah qəbul eləsin hamını ziyarətin. Qədim. Azərbaycan, Kərbəla Fuad, həqiqətən də Azərbaycan qədim yaşayış məskənidir. Ha? Bəli, bəli. Gəl girək ora, görək, işığı yandıraq, Bismillahirrahmanirrahim. Allah'a. Ha? Allah the Almighty, Allahu Allah. Protect me and guide me, Allahu Allah. Oh, to your love and mercy, Allahu Allah. Ya Allah, don't deprive me, Allahu Allah. From beholding your beauty, Allahu Allah. Oh, my Lord, accept this plea, Allahu Allah. Günahı Allahu Allah. Alemin padişahı Allahu Allah. Yüreklerin penahı Allahu Allah. İşit Allah derdimi, bu ahlarımı. Vağan ocağı. İnsanlar bura ziyarətə gəlir. Gəlib buranı ziyarət edirlər. Ürəklərində niyyət tuturlar. Xəstəsi olan varsa xəstəsin burada yatızdırır, şəfa tapır. Bu da bir dini inancıdır. Allah qəbul eləsin. Həqiqətən bura tarixi bir yerdir. Mava. Ha, burada bunlar bunların qurban kəsilən yerləridir. Bunlar burada gəlib cəmat burada qurban kəsirlər. Bu da ehsan süfrəsidir. Burada kiminsə ehsanı varsa gəlib burada ehsan verirlər. Bu da bunların qurban kəsilən yerləridir. Qurban kəsilən yerlər. Burada yağın bunların ocaqlarıdır. Ha? Su sistemi. Baxın. Qədim qəbirlər. Qədim Azərbaycanın qədim tarixi. Qədim qədim bir qəbristanlıqdır. Qədim qəbristanlıq. Baxın. Qədim bir qəbristanlıqdır. Bəlkə də yayda bura gəlsək
təhlükə çox olar. İlan olar buralıqda. Amma məncə bu insanın dünyadan köçəndə haqq dünyasına köçdüyü bir məkandır bu qəbristanlıq. Yəni salih insanları məncə ilanlar heç nə eləməz. Nətə qədim dillə, qədim Azərbaycan tarixi. Qəbirlərdə yazılar var. Bizim yəni biz bilməsək də bu yazılar nədir. Maşın bir ildir təmənnasız şəkildə şəhidlərimizin çəkilişinə gedir bu maşın. Şəhid ailələrinin ziyarətinə gedir bu maşınla. Yəni Allah şəhidlərimizə xatir, bu ocağa xatir, bütün müqəddəs ruhlara xatir bu maşını özün və sahibin dünyanın ağla gələn gəlməyən bəlasından qorusun inşallah. Buyur Kərbəla Fuad müəllim. Kanal 15. Kanal 15 Azeyinin rəhbəri. Gözəl yerdir. Allah bütün nəzirləri, niyyətləri olanların Allah nəzirlərinin niyyətlərini qəbul etsin. Amin. Qızım gəlin Fuad əminin yanına. Gəlin. Çox gözəl bir yerdir. Dağın üstü gəlin. Belə deyək, qəbristanlıq da var burada. Qədimdən olmuş qəbristanlıq. Baxın. Həqiqətən qədim bir yerdir. Qədim bir yerdir. Qırışmənləri, mən ailəmlə gəlmişəm bugün bu ocağa. Bayğan ocağı deyirlər. Allah qəbul etsin. Yəni, məqsəd budur ki, ocağa gəlməyimizi sizə çəkib göstərmək xeyir. And olsun Allahın izzət cəlalına elədir. Sadəcə olaraq, yəni indiyə qədər nə qədər ziyarətgərlərə gedmişiksə, heç birini çəkib işıqlandırmamışıq. Yəni, baxın, bu qəbristanlıq elə bir yerdədir ki, nə Səlyan döyür, nə Sabrabat döyür, nə Ələt döyür, nə də Şirvan döyür. Məylə gəlir. Yəni, burada, bax, ot götür. Bir dənə evlər yoxdur, bir dənə ev yoxdur. Yəni, qədim bir qəbristanlıqdır, qədim bir qəbristanlıqdır. Yəni, bir dənə burada bir ev yoxdur, bizi cəzb eləyən odur. Bir dənə ev yoxdur.